Ermənilərin tarixi Azərbaycan torpaqlarına olan iddiaları zaman zaman onlar tərəfindən törədilən soyqırımlarla müşahidə olunub. Bunlardan ən dəhşətlisi bütün ölkə ərazisini əhatə edən 1918-ci il hadisələri idi. 1918-ci ilin mart ayında Azərbaycanın demək olar ki, bütün bölgələrində ermənilər tərəfindən soyqırım həyata keçirilməyə başlandı. Bu qırğınlar təkcə mülki əhaliyə qarşı yox, həm də mədəniyyətimizə, tariximizə qarşı da yönəlmişdi. Bakıdakı soyqırımlar zamanı Kaspi qəzetinin redaksiya binası, yaşayış evləri dağıdılmış, o vaxtki Müsəlman Xeyriyyə Cəmiyyətinin İsmailiyyə binası da ermənilər tərəfindən yandırılmışdı. Bakıdakı qırğınla müqayisə oluna biləcək hadisələr həm də Qubada baş verdi. Belə ki, faciələrin törədildiyi yerlərdən biri olan Qubada 2007-ci ildə şəhər stadionunun təmiri üçün qazma işləri aparılarkən kütləvi qəbir sandığı aşkar edildi. Tədqiqatlar zamanının sümüklər çayın sahilindəki iki quyuda aşkarlanıb. Diametri 5 və 2,5 metr olan quyularda yüzlərlə insan iskeletləri tapılıb. Ermənilərin törətdiyi soyqırımın izlərini daha aşkar görməyimizə kömək edən bu məzarlıq üzərində memorial xatirə kompleksi yaradılıb. Bu abidə dünyanın ölkəmiz haqqında olan həqiqətlərdən xəbərdar olması baxımından çox əvəzsizdir. Bəhram Əcəbquluzadə, Mirzə Abbasov, Sərçağ.